Moda tarixindən qadınlar şalvar necə geyinməyə başladılar? Bir zamanlar qadınlar üçün şalvar geyimi demək olar ki, qadağan olunmuş bir şeydi. Uzun müddət şalvar yalnız kişi geyimi hesab olunurdu və qadının küçəyə şalvarla çıxması sanki qaydalara qarşı getmək kimi qəbul edilirdi. Əvvəlcə şalvar qadın qarderobunda daha çox zərurət kimi meydana çıxdı. At sürmək, idmanla məşğul olmaq, işləmək və səfərlər üçün. Zaman keçdikcə isə aydın oldu ki, bu cəmiyyətə qarşı bir çağırış deyil, sadəcə rahat, gözəl və tamamilə qadına yaraşan bir geyimdir. 20-ci əsrin əvvəllərində moda böyük rol oynadı. Qadınlar daha aktiv həyat sürməyə, işləməyə və səyahət etməyə başladılar və təbii ki, yalnız belə lazımdır deyə deyil, həm də rahat olduğuna görə geyinmək istədilər. Sonra isə Coco Chanel və Marlene Dietrich kimi qadınlar ortaya çıxdı və göstərdilər ki, şalvar kobud deyil. Əksinə çox zərif və hətta dəbli görünə bilər. Bir müddətdən sonra şalvar artıq etirazın simvolu yox, azadlığın simvoluna çevrildi. Bugün şalvar bizə tamamilə baza geyimi kimi görünür, amma əslində onun arxasında qadınların müstəqilliyi və azadlığı ilə bağlı böyük bir tarix dayanır.